Bugün insanda insanı oyatmaq üçün təkcə yazmaq kifayətdirmi? Şəxsiyyət həmişə şəxsiyyətdir. Şəxsiyyətə olmayan adama ha şəxsiyyətdən danış, bu şəxsiyyət olmayacaq. Dinmək istədim, dinə bilmədim, dinə bilmədim, nə edəm bilmədim. Nə eləməli? Göz görür, ağlım kəsir. Mən günəşi göydə dana bilmirəm. İndi bizim müğənnilərimiz nə göndərdilər çoxusu? Səhnəyə çıxan kimi əllərini bu boyda açırlar. Biz bax belə, özə belə eləyirlər. Görmüşsünüz də yəqinamız. Belə eləyirlər, bu nə bir yavuşçılıqdır? Deyirəm, sən Azərbaycanı dövsən, deyir ya Azərbaycanız. Deyirəm, niyə Rusya danışsan? Deyirəm, ateistimə parusu qovarıyım.